Cənnət də sənin verdiyin qərarlarla formalaşacaq. İraq üzünüzdən, üzümüzdən cəhənnəm də sənin yanlış qərarlarının nəticəsi olacaq. Görürsən, hər şey onunla verilən, o, o qüvvə vasitəsilə verilən qərardan aslıdır. Bəs o qüvvənin özü nəyə möhtacdır? O qüvvənin özü ilahi risalətə möhtacdır. Təlim və tərbiyəyə möhtacdır. Ağın qüvvəsinə təlim və tərbiyə verməyəndə böyüyərsən içində o qədər böyüyərsən ki, elə bilərsən nə Uzübillah kainatı yaradansansan. O qədər belə bir təhlükəli bir şeydir. Aql quvvəsi təəlimlər altında qaldıqda öz yoluna aşmaz və çaşmaz. O təəlimlə məqsədim Allah Peyğəmbərinin mütəhərr təmiz şəriətidir. Nur olan şəriətidir və ondan sonra onun əhli beyti məsum imamlarımızın sözləridir. Ağıl onlara təslim eləyəndə aql inkişaf eləyir. Aqlı onların dediyi əhkamla tətbiq edəndə aqlın verdiyi qərarlar nəticəsə əzab olmur.